Salam değerli 23 Avad izleyiciler. Biz bugün de Füzuli'deyiz. Bugün bizim size, daha doğrusu sizinle bölüşeceğimiz, sizinle paylaşacağımız şart haberden məlumatınız var. Biz Füzuli rayonunun Horadiz şehrindeyiz, buradayız, mərkəzdeyiz. Ve insanlarla danışmaq, onların bu qələbə sevincini, qələbə təəssüratını öğrenmek istəyirik. Ama ilk önce onu diqqətə çatdırım ki, təəssüflər olsun ki, biz bu günü acıq xəbərlə açdıq. Yenidən Ermənistan silahlı qüvvələri Azərbaycanın ikinci böyük şəhəri olan Gəncəni raket zərbələrlə atəşə tutdu. Çox təəssüflər olsun ki, 13 mülki şəxs dinç sakin dünyasını dəyişdi. 45-dən çox sakin yaralandı. Amma buna baxmayaraq bir neçə saat əvvəl Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan bizim bu kədərimizi az da olsa, bizə az da olsa təsəlli verəcək şad xəbər verdi. Füzulinin bir neçə rayonu və sentyabrın 27-sindən gözlədiyimiz şad xəbər Füzuli şəhərinin işğaldan azad olunması xəbərini verdi. Bu bütün azərbaycanlıları, bütün hamımızı və əsas da burada yaşayan Füzuliləri sevindirib. Bizim sevincimizin həddi hüdudu yoxdur. Bir daha da onu qeyd etmək mütləq şəkildə vacibdir ki, Azərbaycan Respublikasının prezidentinin bu dəfəki qətiyyətli çıxışından da bizə, hamımıza aydın oldu ki, bu vətən müharibəsinin sonu bizim üçün yalnız və yalnız Qarabağın tam işğaldan azad olunması ilə nəticələnə bilər. Dünənki çıxışında da ölkə başçısı qeyd etmişdi ki, Şuşasız bizim işimiz yarımçıq qalar. Azərbaycan ordusunun hədəfi Xankəndidir, Şuşadır. Və bir cəhbənin Füzuli istiqamətindəyik, ümid edirik və əminik ki, buradan daha şad xəbərləri də sizlərə çatdıracaq. Biz Füzuli, bir daha qeyd edelim ki, Füzulinin mərkəzindəyik, Horadiz şəhərindəyik. Burada həyat davam edir, yəni bu kənd istiqamətində, bu şəhər istiqamətində də. Füzulinin Alıxanlı və Şükürbəyli kəndləri istiqamətində də səhər saatlarında Ermənistan silahlı qüvvələri tərəfindən bir neçə ağır artilleriyadan zərbələr indirilib. Xoşbəxtlikdən xəsarət alan yoxdur, itki və təlafat yoxdur. Biz buradayıq, bugün yanaşaq, biz buradayıq. Gələk, insanlar toplaşıb. Sağ ol, sağ ol. Sağ ol, yeni müsavad izləyicilər, bir daha getdiyimiz bir Horadizin mərkəzindəyik və bizim canlı yayımlardan tez-tez sizə tanış olan Horadiz Bələdiyyəsinin sədri Tural bəy buradadır. Elə birinci istəyirəm qələbə sevincini, qələbə xəbərini biz fikirlərini Tural bəydən öyrək. Buyurun Tural bəy. Vallahi sevincimizin, sağ ol, çox sağ ol. Sevincimizin həddi yox. 27 ildir biz bu günü gözləyirik. Yəni bugün görürsünüz sonra dizdə, hamı yerində, hamı evində. Yəni ermənin o siyasətidir, onsuz da illərdir bizə qarşı apardığı siyasətdir. Hər meydanda gücü çatmayanda çönüb dinc əhaliyə qarşı işlərini görürlər. Biz də özümüzdə, obamızda, Allahın köməkli ordumuzun sayəsində biz üzü bu tərəfə gedəcəyik. Yəni bugünləri Ali Başkomandanımız sağ olsun, açıqladı torpaqlarımızın azad olunmasını, Füzuli və ətraf kəndlərini. Yəni bu davam edəcək. Yəqin ki Şuşamızda bayrağımız dalanacaq. Allah bu günü bizə çox görməsin. Bu gündən sonra o işğal altında olan digər torpaqlarımızda azad olunması xəbərini eşidək. Sevincimizin həddi hüdudu yoxdur. Xalqımızın gözü aydın olsun, Füzulilərin gözü aydın olsun, digərlərinə də qismət olsun. Amin. Çox sağ ol Tural. Yolumuz Şuşaya, Xankəndinədir. Təbii. Şuşa Xankəndi də işğaldan azad olanda yenə də sənin hər kəsin rəyi olur. Hər kəsin rəyi. Sağ ol Aksaqqa. Əleyküm əsəlam. Yəni elə bir gündə sizə elə bir saatda mikrofonu uzadırıq ki, yəqin ki sevincinizi həddi hüdudu yoxdur. Sevincimizin Bu günləri Füzulinin alınması münasibəti ilə hamını, bütün Füzuli əhlini, Azərbaycan xalqını təbrik edirəm. Qoy gün o gün olsun ki, Şuşanı alsınlar, bayrağımızı saçsınlar. Mən ordumuza böyük təşəkkürümü bildirirəm. Milli ordunun sayəsində biz bu Horadiz şəhərindən də, Füzulidən çıxmamışıq. Bu günə kimi, bu duranı da indi baxıb göstərə də bilərsiniz. Mən bütün Füzuli əhlinə buradan elə öz siparişimi göndərirəm. Qayıdın öz yerinizə, obanıza. İnşallah. Torpağımız, hamısı təbrik. Bütün xalqı təbrik edirəm. Çox sağ olun. Sizi də təbrik edirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Bu qardaşlarım da. Buyurun. Biz
Ben tadam. Siz elə sevincinizi çatdırın bizə kifayət edir. Mən burdan bütün Azərbaycan xalqını təbrik edirəm. İnşallah Allahın köməkliyi ilə Xankəndi ordusuna burdan salamlar hamısına. Allah köməklərində dursun. Bizim çox güclü ordumuz var. İnşallah inanırıq ki Xankəndinə təhazir bayramımızı. Allah köməkliyi. Sağ olun. Əlim siz də söz adam oxşuyursunuz. İlk öncə ordumuza, cənab prezidentimizə təşəkkürümüzü bildiririk. Biz füzurlərə, biz Azərbaycan xalqına bu sevinci yaşatdıq. Çox minnətdarıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İnşallah bayrağımızı Şuşada dalğalandırarıq. İnşallah şəhidlərimizin də qanı yerdə qalmır. Bir məsələni də diqqətə çatdırım ki, bugün səhər saatlarında Müdafiə Nazirliyinin yaydığı bir rəsmi video var idi. O videonun da başlığı belə idi ki, Gəncənin qisası alındı. Həmin video görüntülərdən də biz müşahidə elədik, gördük ki, Ermənistan silahlı qüvvələrinin bir neçə hərbi texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilmişdi. Davam eləyək qələbə sevincini, qələbə təəssüratlarını almaqla. Buyurun. Ordumuzla fəxr eləyirik, prezidentimizlə fəxr eləyirik. Allah prezidentimizə dəyməsin, ordumuza dəyməsin. İnşallah Allahın köməkliyi ilə Şuşada bayrağımız sancılacaq. Onda Azərbaycan üçün ən gözəl sevinçli gün olacaq. Bəli, siz də doğru qeyd etdiniz. Yolumuz Şuşadır, Xankəndinədir. Yolumuz sonuna qədərdir inşallah. Aha, cavanlardan bir nəfər də tapdıq. Cavanlardan bir nəfər. İnşallah Azərbaycan xalqını təbrik edirəm. İnşallah Qarabağda, Şuşanın dalınlar. Gedib orada toy bayram eləyərik. Şəhidlərin qisası alınlar inşallah. Qeyd edeyim ki, İnşallah. Dünən axşam övladı olub, adında mübariz buyurdu. Maşallah, təbrik edirik. Biz də sizi təbrik edirik. Sizin sevinciniz iki qatdır. Görə harada ki, Məhəmməd, biraz yaxınlaşaq. Müəllim getmək istəyir, bəlkə elə iki kəlmə də yol istə ondan qələbə sevincini, qələbə təsiratdan verir. Gün onun olsun, deyinlə Şuşaya gedək. İnşallah. Yaxşı olar inşallah. Hər şey yaxşı başlayıb, inşallah bundan sonra da yaxşı olacaq. Sizin də yolunuz açıq olsun, sağ salamat. Dayı danışmamışdı, dayı nəsə təzə. Buyurun, Aqsaqqa. Mən prezidentimizi təbrik edirəm, onun alından öpürəm. İlhamla rəli, ordumuzla, gözəl ordumuz var, döyüşə-döyüşə gedir, rayonlarımız alınır. Öpürəm prezidentimizi. Sağ olun, çox biz sizi öpürük, bir daha biz sizi təbrik edirik. Dəyərli yeni müsavat izləyicilər, bir daha diqqətinizə çatdırım ki, biz Füzulinin Horadi şəhərindəyik. Biz burada olduq təxminən bir saat əvvəl qələbə xəbərini, Füzulinin işğaldan azad olunmasını, Füzuli şəhərinin işğaldan azad olması xəbərini Ali Başkomandan İlham Əliyev bizlərə çatdırdı. Biz də burada olduq Horadi şəhərində insanlarla bu şad xəbəri bölüşdük, onların fikirlərini aldıq. Yenə də buradayıq Füzulidə, cəbhə bölgəsində. Düzdür, cəbhə artıq bizdən kilometrlərlə uzaqdadır. Amma biz buradan əldə etdiyimiz informasiyanı, məlumatı sizlərin diqqətinə çatdırmaqda davam edəcəyik. Bizi izləyin, Yeni Müsavatı izləyin, Müsavat TV-nin YouTube kanalını izləyin. Bacardığımız qədər gün ərzində yaxşı xəbərləri sizə çatdırmağa çalışaq. Sağ olun.